Xəbərin daha çox yayılması və vətəndaşlarımızın məlumatlanması üçün videonu bəyənməyinizi xahiş edirik. Ukraynadakı müharibə qalibi olmayan bir müharibədir, başlamamalı idi və dərhal bitməlidir. Bu barədə Türkiyənin BMT-dəki daimi nümayəndəsi Fəridun Sinirlioğlu təşkilatın Ukraynaya həsr olunmuş iclasında çıxışı zamanı deyib. O, Rusiyanın bu müharibə ilə beynəlxalq hüququ açıq şəkildə pozduğunu qeyd edərək yaranan vəziyyətin qəbul edilməz olduğunu vurğulayıb. Lakin bu diplomatik təşəbbüslər bir tək ölkənin, yəni Türkiyənin imkanları xaricindədir. BMT sülh quruculuğundan kənarda qala bilməz və diqqətni yalnız humanitar yardıma kökləyə bilməz. Beynəlxalq ictimaiyyətin gələcək nəsilləri müharibə bəlasından xilas etməyə öhdəliyi var, deyə o deyib. Səfir Sinirlioğlu Rusiyanı hücumları dayandırmağa, bütün qüvvələrini Ukraynadan dərhal və qeydsiz-şərtsiz çıxarmağa çağırır. Usavat.com-a istinadən xəbər veririk ki, Ermənistan mediası bildirir ki, bu gün saat 16 radələrində Azərbaycan Silahlı Qüvvələrinin bölmələri Əskəran rayonunun Fərux kəndi istiqamətində irəliyə doğru hərəkət edib. Eyni zamanda qeyd edilir ki, Ermənistan Respublika partiyasının sözçüsü keçmiş vitse-spiker Eduard Charmazanov bildirib ki, Azərbaycan ordusu Fərux kəndində nəzarəti tam şəkildə həlak etdirib. Azərbaycan Rusiya avia kampaniyalarına məxsus təyyərləri həbs etməyib. Bu barədə Apaya Rusiya Nəqliyyat Nazirliyindən bildirilib. Qeyd olunub ki, martın 22-də Rusiya Federasiyasının nəqliyyat naziri Vitali Sabelyevin Federasiya Şurasının iqtisadi siyasət komitəsində çıxışı zamanı səsləndirdiyi məlumat təsadüfən səslənən səhv olub. Azərbaycanda Rusiya avia şirkətlərinin təyyarları həbs edilməyib. Bu məlumat təsadüfi səhv olub. Azərbaycan Respublikasından olan həmkarlarımızdan üzr istəyirik. Dey Rusiya nəqliyyat nazirliyindən bildirilib ki,